Salam əziz oxucuları, mən Ucarın mərkəzləşdirilmiş kitabxana sistemi 32 saylı Məlik Balı Kəlb kitabxanasının kitabxanaçısı Ağakişev və Aysu 6 dekabr Rabitə İnformasiya Texnologiyaları İşçiləri Günü Azərbaycan rabitəsi zəngin tarixi köklərə malikdir. Belə ki, Hülakülər dövlətinin iqtisadi və siyasi böhrandan qurtarmaq üçün Qazan xan hələ 1303-cü ildə pul sahəsində islahatlar həyata keçirmişdir. 1501-ci ildə isə Şah İsmail Xətai tərəfindən poçt rabitəsinin dövlət səviyyəsinin təşkilinin təməli qoyulmuşdur. 1881-ci il 6 dekabr tarixində isə Nobel qardaşları cəmiyyəti tərəfindən Azərbaycanda rəsmi olaraq iş telefon xətti istismarı verilmişdir. Bakıda sürətlə inkişaf etməkdə olan neft sahəsi ilə bərabər telefon rabitəsi də geniş inkişaf etmiş, o dövr üçün geniş telefon şəbəkəsi yaradılmışdır. Rabitə sahəsi üçün Böyük önəm kəsb edən 6 dekabr tarixi 15 ildir ki, Azərbaycan Prezidenti İlham Əliyevin imzaladığı müvafiq sərəncama uyğun olaraq rabitə və informasiya texnologiyaları sahəsinin işçilərinə peşə bayramı günü kimi qeyd olunur. Azərbaycanda rabitənin elektron avadanlıqları və telekommunikasiya texnologiyaları sahəsində daha geniş inkişafı Heydər Əliyevin ikinci dəfə Respublikaya rəhbərliyi dövründə vüsət almışdır. Onun diqqəti nəticəsində ölkə iqtisadiyyatı daha da inkişaf etmişdir.